Daxili İşlər Nazirliyinə dağıntı, tələfatla bağlı hər hansı məlumat daxil olmayıb. Bəzi sosial şəbəkə səhifələrində yayılan iddialar əsassızdır, həqiqəti əks etdirmir. Bu barədə İctimai Televiziyaya Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, Nazirlik tərəfindən ölkə polisinə xüsusi tapşırıqlar verilib, xidmətə əlavə qüvvə cəlb edilməklə fasiləsiz xidmət təşkil olunub. Həyəcan yaradan xüsusi hal müşahidə edilmir. Bütün informasiyalar diqqətlə izlənilir. Qeyd edək ki, iyulun 4-də Xəzər dənizinin Azərbaycan sahillərində 5,7 maqnitudalı zəlzələ baş verib. Məlumata əsasən yeraltı təkanların episentri Xaçmaz rayonundan 80 km şimal-şərqdə, ocağı isə 20 km dərinlikdə yerləşib.